Kürdəmirdə isə kiçik fermerlər üçün təlim keçirilib. Təlimdə fermerlərə biznes və maliyyə təlimləri barədə, habelə onlara biznes planlarının hazırlanması izah olunub. Eyni zamanda kənd təsərrüfatı məhsullarının istehsalı ilə bağlı yeni yanaşmalar, maliyyə məhsulları və xidmətlər üzrə də əlavə məlumatlar verilib. Qlobal istiləşmə və COVID-19 pandemiyasının yaratdığı risklər və çıxış yolları təsərrüfat sahiblərinə çatdırılıb. Təlim zamanı fermerləri maraqlandıran suallara da cavablandırılıb. Həmçinin bankların əməkdaşları ilə fikir mübadiləsi də aparılıb. Qeyd eləyək ki, layihə Almanya Texniki Əməkdaşlıq Təşkilatı və Beynəlxalq Əməkdaşlıq üzrə Almanya Əmanət Bankları Fondu tərəfindən icra olunub. Təlimlər əsasən maliyyə savadlılığı, biznes planının hazırlanması, həmçinin dövlətin təşkil etdiyi dəstək proqramlarına müraciətə hazırlanmağa yardımcı olmaq istiqamətində biz fermerlərlə birlikdə işləyəcək, onlara yardım edəcək. Necə müraciət etsinlər, ətraflı təlimlər keçəcəyik. Layihə qısa müddətli olduğu üçün 100 nəfər fermerin təlimdən keçməsi planlaşdırılır. Ancaq onlardan 50 nəfərinin yeni biznes planının hazırlanması düşünülür.